Salam, bugün biz sizinle yeni bir hərf öyrənəcəyik. Əvvəlcə 22-ci səhifədəki yuxarıdakı təsvirə baxaq. Tülkü nədir? Tülkü müxtəlif papaqlar içərisindən özünə yaraşan papağı tapmağa çalışır. Uşaqlar, papaq sözü hansı səslə başlayır? Papaq sözü p səsi ilə başlayır. Papaq. P hərfindən də digər hərflər kimi sözləri yazanda istifadə olunur. İndi isə sarı qutuya diqqətlə baxaq. Burada böyük və kiçik P hərfi təsvir olunub. Gəlin bir daha xatırlayaq. Hərfi yazırıq və görürük. Məsələn, mən burada P hərfini yazdım və hərfi yazdığım üçün siz də görürsünüz. Deməli, biz hərfi yazırıq və görürük. Səsi isə tələffüz edirik, yəni deyirik və eşidirik. Məsələn, mən P, P dediyim zaman siz səs eşidirsiniz. Deməli, biz səsləri deyirik və eşidirik. İndi isə birinci tapşırığa diqqət edək. Ortada böyük P hərfi təsvir olunub. Bəli uşaqlar, görürsünüz, P hərfinin yazılışını oxlar vasitəsilə göstəriblər. Əvvəlcə yuxarıdan aşağıya düz xətt çəkirik. Daha sonra isə ikinci oxun istiqamətində P hərfini tamamlayırıq. Gəlin əvvəlcə P hərfini istədiyimiz bir rənglə rəngləyək. Mən buradan qırmızı rəngi seçirəm. P hərfinin sağ və sol tərəflərində müxtəlif təsirlər var. Məsələn, pendir. Pendir sözü P səsi ilə başlayır. Paxlava. Paxlava sözü P səsi ilə başlayır. Pərdə. Pərdə sözü P səsi ilə başlayır. Pələng. Pələng sözü P səsi ilə başlayır. Pişik. Pişik sözü P səsi ilə başlayır. Papaq, papaq sözü p səsi ilə başlayır. Bəli uşaqlar, bu təsvirlər p səsi ilə başlayır. İndi isə ikinci tapşırığa diqqət edək. Gəlin əvvəlcə qırıq-qırıq xətlər üzrə p hərfini tamamlayaq. Bəli, gördüyünüz kimi əvvəl yuxarıdan aşağıya doğru düz xətt çəkirik. Daha sonra isə gördüyünüz istiqamətdə p hərfini tamamlayırıq. İndi isə P hərfinin ətrafında olan təsvirlərdən hansı P səsi ilə başlayırsa, biz onu P hərfinə birləşdirəcəyik. Pendir. Pendir sözü P səsi ilə başlayır. Bibər. Bibər sözü B səsi ilə başlayır. Banan. Banan sözü B səsi ilə başlayır. Ona görə də bibər və banan sözlərini P hərfinə birləşdirmirik. Pişik. Pişik sözü p səsi ilə başlayır. Ona görə də onu p hərfinə birləşdiririk. Balıq sözü b səsi ilə başlayır. Pələng sözü p səsi ilə başlayır. Ona görə də pələng təsvirini p hərfinə birləşdirəcəyik. İndi isə 23-cü səhifədə 3-cü tapşırığa baxaq. Uşaqlar, burada söz yaz. Bəli, bu puzzle-larda söz yazılıb. Yazılan sözlər nədən ibarət olur? Bəli, yazılan sözlər hərflərdən ibarət olur. Məsələn, bura papaq sözü yazılıb. Papaq sözü hərflər vasitəsilə yazılıb. Məsələn, papaq sözünü yazarkən P, A və Q hərflərindən istifadə edirik. İndi isə papaq sözündəki P və A hərflərini gördüyümüz nümunəyə uyğun olaraq rəngləyirik. Dördüncü tapşırıqda isə kənara çıxmadan xətt üzrə hərfləri tamamlamalısınız. Bəli, böyük P hərfini yuxarıdan aşağıya doğru və gördüyünüz istiqamətdə tamamlayırıq. Kiçik P hərfi də demək olar ki, böyük P hərfi kimi yazılır. Əvvəlcə yuxarıdan aşağıya doğru, daha sonra isə P hərfinin dairəvi hissəsini tamamlayırıq. Beşinci tapşırıqda isə müxtəlif sözlər yazılıb.
Əvvəlcə bu hərflər, sözdəki hərfləri qırıq xətlər üzrə birləşdiririk. Daha sonra isə yazılan həmin sözləri oxumağa çalışırıq. Bəli, burada birinci yazılan söz pələng sözdür. Pələng sözü iki hecadan ibarətdir. Pələng. Bəli, birinci hecanı qırmızı karandaşla yazmışam. İkinci hecanı isə göy karandaşla yazmışam. Birinci heca P və S hərflərindən ibarətdir. P, Ə, P, Lənk. Daha sonra isə burada deməli biz pələng sözünü pələng şəkli ilə birləşdiririk. İkinci yazılan sözü isə top sözdür. Top sözündə P hərfi sözün sonunda yerləşir. Bəli, top sözündə P hərfi sözün sonunda yerləşir. Uşaqlar, top sözü isə bir hecadan ibarətdir. Top. Top sözünü isə top təsvirinə birləşdiririk. Bəli, burada top sözü böyük hərflərlə, digər tərəfdə isə top sözü kiçik hərflərlə yazılıb. İndi isə 6-cı tapşırığa diqqət edək. Bu tapşırıqda isə verilən təsvirlərdə P səsinin sözün əvvəlində, sonunda və ortasında gəlməsinə uyğun olaraq ortada, əvvəldə, sonda gələn P hərfləri ilə birləşdirməliyik. Məsələn, pəncərə. Bu təsvirin adı pəncərədir. Pəncərə sözündə P səsi sözün əvvəlində yerləşir. Bəli. Ona görə də pəncərə təsvirini əvvəldə yerləşən P hərfinə birləşdiririk. Top. Top sözündə P hərfi sözün sonunda gəlir. Ona görə də top təsvirini sonda gələn P hərfinə birləşdiririk. Və ya sap sözü. Sap sözündə P səsi sözün sonunda gəlir. Ona görə də sap təsvirini sonda gələn P hərfinə birləşdiririk. Qapaq. Qapaq sözündə P səsi, P hərfi sözün ortasında gəlir. Ona görə də, baxın uşaqlar, bu gördüyümüz P hərfidir və sözün ortasında gəlir. Ona görə də qapaq sözünü ortada gələn P hərfinə birləşdirirəm. Digər təsvirləri isə özünüz birləşdirməyə çalışın. İndi isə 24-cü səhifədəki tapşırıqları baxaq. Uşaqlar, birinci tapşırıqda müxtəlif şəkillər təsvir olunub və bu şəkillərin birinci hərfləri yazılmayıb. Biz həmin şəkillərin hansı hərflə başladığını tapıb, uyğun boşluğa yazmalıyıq. Birinci şəkildə papaq təsvir olunub. Papaq sözünün birinci hərfi P-dır. Yəni, papaq sözü P səsi ilə başlayır. Deməli, biz birinci tərəfə P hərfini yazmalıyıq. Don. Don sözü D səsi ilə başlayır. Ona görə də biz D hərfini yazmalıyıq. Bibər. Bibər sözü B səsi ilə başlayır. Pişik. Pişik sözü P səsi ilə başlayır. Dil. Dil sözü D səsi ilə başlayır. Uşaqlar, çalışın yazarkən damadan çıxmayın. Balina. Balina sözü B səsi ilə başlayır. Bəli, biz bu təsvirlərin ilk hərflərini yazdıq. İkinci tapşırıqda isə şəkildə təsvir olunduğunu tapırıq və həmin təsvirin adını yazırıq. Burada pələng təsvir olunub və biz pələng sözünü yazaq. Sözlər başlayarkən böyük hərflə başlayır. Bəli, mən birinci tapşırıqda kiçik hərflərlə yazdım. Bu tapşırıqda isə gəlin pələng sözünü böyük hərflə yazaq. Pələng sözündəki hərflər pələng.
Bəli, uşaqlar, bir daha xatırladıram, mən kompüterlə yazdığım üçün ola bilər ki, biraz səliqəsiz alınsın. Amma siz dəftərinizdə, kitabınızda yazarkən səliqəli yazmağa diqqət edin. Diqqətinizə görə təşəkkür edirəm.